Medical Media təqdim edir. Salam, əsas can sağlığıdır. Biz sevdiklərimizə həmişə can sağlığı arzu edirik. Sevgi də çox önəmlidir və mən ən çox öz xəstələrinə sevgi verən həkimləri sevirəm. Çünki həkimlər çox gözəl bilirlər ki, hər işi sevgi ilə edəndə daha yaxşı nəticə əldə etmək olur. Və hər zaman sevdiklərinə, xəstələrinə sevgisini verən uzman, cərrah, oftalmoloq Cahid Şahbazovla başlamaq istəyirəm bu mövzunu. Nədən danışacağıq? Birazdan görərsiniz. Biz dalğanın önündə olmasa, o dalğa bizi əzib keçəcək. Burada 7 yazılıb, burada 5 yazılıb. Bunu hər kəs görəcək. Hər kəs mənim xəstəm ola bilməz. Bizim kolleqalarımızla aramızda xoşa gəlməz diyaloglar yaranır ki, mən bundan çox qaçınıram. O fəsadın statistikası önəmlidir. İstəyəndə açırıq, təzik düşür. İstəyəndə bağlırıq, təzik qalxır. Bunun hər hansı bir fəsadı ola bilərmi? Görmə təkcə faizlə ölçülmür. Gəzə bilmir, yeriyə bilmir. Mənim üçün mirvarı suyu bəsit bir əməliyyat deyil. Başqa yolun görmürəm. Son bir ildə mən heç ağıllı linzə qoymuram. Doktor, hoş gəlmisiniz. Hoş gördük. Programımızın yeni adını bəyəndiniz, Can Sağlığı. Çox Can gözəl. Sağlığı önəmlidir, amma mən yenə də hər dəfə sizi görəndə bir daha xatırlatmaq istəyirəm ki, sizin öz sözünüzdür. O mənim beynimə həkk olub ki, xəstələrə sevgi vermək lazımdır. Mütləq. Xeyirli uğurlu olsun hər şeydən öncə bizi izləyən pasiyentlər üçün. Sizin olduğunuz bütün projelərdə hər zaman üçün bir ümid var. Düşünürəm ki, bu da bir fərqli bir şəkildə insanlar üçün faydalı olacaq. İzləyən insanlar maariflənəcək ən azından. Bəli, əlbəttə ki, sevgi olmadan heç bir şey əldə etmək mümkün deyil. Yaxşı həkim olmaq da mümkün deyil. Peşəni sevmək lazımdır. Çünki mən belə bu yaşda ölkənin ən sevilən həkimlərindən, ən tələb görən həkimlərindən biri olsam da peşə sevdiyim olduğu üçün oxumağa, maariflənməyə, yeniliklər gətirməyə, ölkəyə davam edirəm. Çünki peşəmi sevirəm. Doktor, nədən danışacağıq? Mən elə sizin canlılarınızı da, elə canlı olaraq da izləyirəm daima. Xəstəniz daha çox mən gördüyüm qədərilə kataraktalı xəstələrdir. Yaş qrubu olaraq, əslində qalsa katarakta hamımızın bir şəkildə üzləşəcəyi bir problemdir. Çünki mən eynək taxıram, gənc yaşlarda eynək taxan insanlarımızın bəziləri əməliyyat olur, bəziləri olmur, eynək taxmağa davam edir. Amma mirvarı suyu bəzilərin olub, bəzilərin olmadığı bir şey deyil. Ömrü vəfa verərsə, insan çox yaşayarsa, mütləq mirvarı suyu olacaq. Bu, yəni təbiətin qanunudur. Yanaşı başqa xəstəlikləri varsa, şəkər ya da ki, oynaq xəstəliyi, travma alıbsa, onkoloji müalicə alıbsa, başqa yanaşı şualanmaya məruz qalıbsa, mirvarı su daha tez inkişaf edəcək. Nəticə etibarilə mirvarı suyu olmayan, yaşlandığı zamanda inkişaf etməyən insan yoxdur. Ona görə sözsüz ki, mirvarı su ən sıx etdiyimiz bir şeydir. Və elə mirvari su ilə bağlı bəzən düşünürük ki, hər kəs bilir, xəstəliyi də bilir. Bilir ki, yəni artıq bu gözlər bulananda gedib bunu nəsə bir əməliyyat elətdirmək lazımdır. Yəni hər gözə eyni əməliyyat mı olunur, yoxsa nə baş verir, necə müalicə olunur? Mirvari suyu biraz fərqli anlayır bizim insanlar. Düşünür ki, mən görürəm, hər şeyi seçirəm. Amma insanlar dərk etmir ki, mirvari suyu periodik yavaş-yavaş inkişaf etdiyi üçün görmə də yavaş-yavaş azalır. Və o azalan görməyə insan illər içində alışır. Bəzən sənin görmən 1%-dir, sənin görmən 5%-dir dediyimiz insanlar onu dərk etmir, anlamır. Görmə təkcə faizlə ölçülmür. Rəngli görmə, dərinlik hissi, kontrast duyarlılıq, görmə sahəsi, bir çox amillər var ki, bunlar birləşərək bizə keyfiyyətli görmə verir. İnsan var ki, 100% görür, amma hüquqi olaraq kör hesab edilə bilir. Misal üçün, qara su xəstəsi. 100% görür, amma tubulər 5% görmə sahəsindən. Bizim görmə sahəmiz 120 dərəcədir. Bu 5 dərəcə, 10 dərəcədən görür. Yəni, o 100% gördüyü şey işə yaramır. Gəzə bilmir, yeriyə bilmir, binoklin içindən baxır. Yəni, bir çönü baxmalı dərəcəyə. Bəli, çönü də görə bilmir, ətrafını görmür. Faiz ən asan izahat növü olduğu üçün insanlar faizdən tutub durublar. Misal üçün, bir test edək. Biz ekranlarından izləyən və çox yaxşı görürəm deyən bir insanlar var, misal üçün. Bu da nə yazılır? O da nəsə yazılıb ki, doktor? Diqqətlə baxsanız görərsiniz. 59. Və deməyin. Görək. Bu məsafə, neçə məsafə? Bunu aşağı-yuxarı 1 metrə məsafədən göstərir. O da azıda mənə yəqin bir 5 metrə məsafədən göstərirsiniz. 1 metrə yaxınlaşdırın zəhmət olmasa.
Burada bu rəqəmləri görə bilən insan varsa tam sağlamdır. Görə bilmirsə bu insanda mirvarusu ya da başqa bir problem var. Burada rəqəmlər yazılıb. Aha. Bu hansı testi adını çəkəcəm. Burada rəqəmlər var. Operator zoomda qalsın amma siz görürsünüz. Mən görürəm, çox qəşəng görürəm. Məndən çıxmayan. Yəni ekrandan görən insanlar da eyni məsafədən görür bunu. Mən artırıram şiddətini. Əslində bunu hər kəs görəcək. Hə, görürəm axı, getdikcə daha yaxşı görürəm. Daha yaxşı görürsün. Amma bunu görməkdə çətinlik çəkənlər olacaq. Bu göstərdiyim testin adı kontrast duyarlılıqdır. Mirvari suyu xəstəsi 50% görüb gündəlik tələbatlarını qarşılaya biləcək qədər görməsi var, amma kontrast duyarlılığı yoxdur. Bu göstərdiyim rəqəmləri görmür. Nəticə itibarilə bu görmə kalitesini körləyən, görmə keyfiyyətini körləyən bir şeydir. Bunu ən acı şəkildə dizayner, rəssamlar, arxitektorlar anlayır. Misal üçün, mənim təcrübəmdə kontrast duyarlılığı çox azalmış, amma 90% görən bir insan var. İngilis vətəndaşı idi və bu insan arxitektor idi. Hətta deməyim, çox məşhur binalardan birisi ölkəmizdə tikildiyində o proyektin içində iştirak edirdi və gəldi ki, mən əməliyyat olacağam. Çünki mən kontrast duyarlılığım pozulub. Mən ağı daha boz ağdan, sarımtıl ağı, qırmızımtıl ağdan ya da mavimtıl ağdan ayıra bilmirəm. Ağın da çeşidli çalarlarından. Nəticə itibarilə əməliyyat etdi, bəli, kontrast duyarlılığı azalmışdı. Sözüm ona ki, mirvari suyu xəstəsi çox zaman azalan görmə keyfiyyətini dərk etmir. Çünki bu proses yavaş-yavaş baş verir. Sən əməliyyat olmalısan, çünki gecikdiyin zaman bizim işimiz çətinləşəcək dediyində düşünür ki, bu həkimə lazımdır. Bugün üçün mən ümumiyyətlə pasiyentlərimlə biraz daha sərt danışmağa başladım. Çünki artıq ona haqqım çatır, o mənada ki, mən xəstəyə boşuna zaman xərcləmək istəmərəm. Əməliyyat etməyə sövq edəcək sözlər, şirnikləndirəcək cümlələr etmərəm, sən əməliyyat olmalısan. Mən xəstələr dediyim də bu söz, əməliyyat olmağa qərar verdiyində bir ələk alacaqsın əlinə, oraya daşlar qoyacaqsın, həkimlər. Əliyəcəksən, əli həkim, privəli həkim və filan həkim düşdü, yox oldu, ələndi ələkdən. Burada cahid qalanda gələcəksə, mən bu əməliyyat edəcəm. Cahid o ələkdən düşübsə, bunu danışmağın mənası yoxdur. Doktor, bir dənə sual verim, elə bu ələmək istəyən xəstələr üçün verirəm bu sualı. Bu əliyəndə nəyə diqqət etməlidir xəstələr? Yəni, nəyi əsas götürməlidir? Əsasını nəyə götürməlidir? Hal-hazırda bizim daha çox, misal üçün biz bu televiziyaya çıxdıq. Burada Mehriban xanımın da, mənim də bu qədər uşaqların heyətin çəkdiyi və xərclədiyi zaman bugün üçün bunu daha çox xəstə sahiblənmək üçün yox. Bir vəfa borcum var, pasiyentlərimiz izləsin deyə edirik. Əgər göstərici televizordursa, daha çox parlamaq, önə çıxmaqdırsa, bu doğru bir göstərici deyil. Onların ən yaxşısını etmiş bir həkim olaraq deyirəm sizə. Televiziyalara çıxma məqsədim hər zaman maariflənmək idi. Niyə görə bunu deyirəm? Biz izləyən həkimlər üçün deyirəm. Bu çox doğru yol deyil. Çünki pasiyent hər zaman xəstə yaxınından, qonşusundan, ailə üzvündən referans alar. Cahidin niyə xəstəsi çoxdur? Çünki cahidin xəstəsi hər zaman çox olub. O çox olan xəstə bir dağdan düşən qar dənəsinincə böyüyə-böyüyə gəlir. Böyük bir qar topuna dönüşürsə, mən sizi əməliyyat etdim, siz bacınızı gətirdiniz, bacınızı etdiyim üçün xalanız qızı gəldi, daha sonra xalanız gəldi, onun qonşusu, onun iş yoldaşı bu şəkildə. Mən diqqət etmişəm, adicə elə hava alanında və yaxud da hər hansı bir məkana gidəndə Cahit doktordan orada mütləq kiminsə hansısa qohumuna əməliyyat etmişsin. Bugün üçün göstərici və məyyar sənin uğurlu etdiyin əməliyyatlar və onun yaxınlarıdır. Məyyar budur. Onun üçün o ələyin üçündə mən çox rahatam. Yəni, bir şəkildə məni bəyənməyən bir çox insan ola bilər, ya da haqqımda negativ danışan bir çox insan ola bilər. O məni illər içində qeyqiyyəti narahat etmir. Çünki onun bir əksikliyini hiss etmirəm. Peşə tatminim var. Xəstə sayısında ya da gördüyüm işdə bir keyfiyyət azalması yoxdur. Elementar mirvari suyu dediyiniz zaman, mənim üçün mirvari suyu bəsit bir əməliyyat deyil. Gün içində 100 xəstə görürəmsə, həftə içi 100-ə yaxın mirvari suyu əməliyyat edirəmsə, o mirvari suyun ona yaxın müxtəlif növü var. Yəni, hər kəsə standart mirvari suyu, sən də mirvari suyu, sən də qatarakta hamıya standart əməliyyat etsən, o zaman standart nəticə alacaqsın. O nə deməkdir? 10 xəstənin 5-i yaxşı görəcək, 3-i babat görəcək, 2-si pis görəcək, 3-i görməyəcək. Nədən asılıdır o doktor?
Bir çox multifaktor, misal üçün biz bir mirvarı suyu əməliyyatını şəkər xəstəsində ediriksə, şəkərə bağlı görmə mərkəzi ödəmi var, su toplaması var. Bir standart katarakt əməliyyatını etməsək daha yaxşıdır. Çünki standart mirvarı suyu əməliyyatını etsək, o ödəm artacaq, xəstə daha pis görəcək. Biz bu ödəmi toplamaq üçün gözün içində xüsusi implant iğnə vurmalıyıq. Adı Ozurdex-dir. Bugün gətirdim misal üçün sizə. Bəlkə də bir çox katarakt əməliyyat edən həkim kolleqamız bugün bizdən öyrənəcək. Mariflənmək və bilgi paylaşmaq pis bir şeydir. Mən bilgi paylaşmağı sevirəm. Görsünlər, Ozurdex iğnəsi mənim bir zamanlar şəkər peyməndə dediyim anti-VEGF iğnənin alternatividir. Biz bunu gözün içində xüsusi bir düymə ilə basırıq, bu tək istifadəlikdir. Baxın, tıq etmir, çünki işlətmişəm bunu. İçində kiçik bir parça, kiçik bir vermişül dənəsi kimi bir maddə gözün içində daxil olur. Və 6 ay boyunca gözün içində davam edir bunun sovrulması. Şəkərə bağlı görmə mərkəzində ödəmi olan və mirvarı suyu planladığımız pasiyentdə bunu vursaq, görmə keyfiyyəti və etdiyimiz əməliyyatın nəticəsi 1-10 yüksələcək. Yəni, əvvəl bunu vurursunuz, eyni etapda, sonra əməliyyat edirsiniz? Tək etapda, əməliyyat zamanı yeridirik. Və yaxud da ki, başqa bir pasiyentimizdir. Görmə mərkəzində, el arasında çürümə deyirlər, sarı nöqtə xəstəliyi var. Yaşa bağlı makula dejenerasansı. Bu insan düz baxdığı, misal üçün mən sizə baxıram və üzünüzü ləkəli görürəm. Gözün ortasında bir ləkə görürəm. Çünki bu sarı nöqtə xəstəliyindədir. Oxuduğu şeyin ortasında nöqtə görür. Misal üçün bu müəllimdir, həkimdir. Ömrü boyu mütaliə edib, yaxından oxuyub. Yaxına gətirdiyində bu ləkə böyüyür, heç nə görmür. Uzaqlaşdırır, ləkə kiçilir, uzaqda olduğu üçün görmür. Biz bunlara xüsusi Shariot ya da IMAX Mono adında linzalar qoyaraq o ləkəni shift edir, uzaqlaşdırır. Önə gətirəndə ləkə qarağa gedir, bu oxuya bilir. Biz bu xəstəyə standart kataraq əməliyyatı etsək, ona ziyan vermiş olarıq. Heç bir faydamız toxunmayacaq ona. Bu əməliyyatı buraya misal üçün qoyduğum Shariot linzasından etməliyik. Bunlar ölkəmizdə çox az ya da heç istifadə olunmayan. Mən düşünürəm ki, biz ilk dəfə etdik, amma əksini söyləyən varsa sizin studiyada mənə şəxsimə də deyə bilər ki, bu nədir? Cəhət, biz daha öncə etdik, səndən öncə etdik. Bu xüsusi makula linzasıdır. FDA onayı almış sarı nöqtə xəstəliyi, makula degenerasiyalı xəstələr üçün. Hətta daha əvvəl mirvarı suya əməliyyatı keçmiş insanlara da qoymaq olar. Onlar ki, xüsusi linzadır. Bunların iki növü var. Budur, mənim ən sevdiyim. Digər isə IMAX Mono, onun qutusunu qızlar deyəsən qoymayıblar. Bu, daha az görən insanlar içindir. IMAX Mono daha çox görən insanlar içindir. Dolayısıyla... Nə verir bu? Bu, dediyim kimi, o ləkə, sarı nöqtə xəstəliyində, bu insan, misal üçün, baxır, mən operatora baxıram, onu görəm, çiynini, gözünü, burnunu, hər yerini. Amma makulopati xəstəsi baxır sizə ya da o operatora, çiynini görür, əlini, ayağını, amma üzünüzə baxmaq istəyəndə ortasında ləkə görür. O ləkə tərpəndir ki, onunla bərabər tərpənir. Bu sarı nöqtə xəstəliyi olan insanlar üçün çox məlum bir şeydir. Yaşa bağlı makoda generasiyası, görmə mərkəzi qocalması, müxtəlif adları, ingiliscə IMD, sinonimlardır. Bunlar üçün can qurtarıcı. Bu insana standart katarak əməliyyatı etmək günahdır. Faydanız olmayacaq, heç etməyin. Ya da şəkər xəstəsi, görmə mərkəzi ödəmi var, ya da üveyti var, görmə mərkəzində kistoid ödəm dediyimiz bir şey var. Ozurdex olmadan bu əməliyyat etməyin heç bir mənası yoxdur. Misal üçün, müsbət nömrəsi var. Bu insana clear lens, ekstra şəffaf bulurun dəyişim əməliyyatını etdiyi adını qoyduq mürvarısı. Bu insan yana yaxını görməyəcək. Buraya xüsusi yaxını bərpa edən EDOF linzası qoyacaqsınız. El arasında ağıllı linza dedikləri multifokal. Bu artıq keçmiş etapdır. Onu biz 10 ildə edirdik. Son 1 ildə mən heç ağıllı linza qoymuram. Onu... Yəni, ötən ildiki proqramlarımızda biz daha çox elə multifokal və monofokal linzalardan danışırdıq. Artıq dəyişir, texnologiyalar dəyişir. Mən o vaxtıdan multifokal qayıtsaq verilişimizə, multifokal linza hər insana uyğun deyil. Uyğun xəstə, uyğun olmayan xəstəyə qoyduğunda nəticə yaxşı olmur. Xəstəni çox seçmək lazım, hər kəsə olmaz. O uyğun olmayan xəstələr üçün bu saat EDOF linzalara çıxdı. Bunları qoyuruq. Astigmatı, o xəstənin astigmatı var. Mənfi 3, üstündə mənfi 4 nömrəsi var. Xəstənin 50 yaşı var. Yaxını az çox görür, uzağı görmür. Buna standart əməliyyat etdi, nə uzağı, nə yaxını görməyəcək. Buna EDOF, torik linza qoyacaqsın, həyatını dəyişdirəcəksən.
Əməliyyatlar o qədər incə bir məqama da dayanır ki, yəni o incə məqamı çox doğru görmək lazımdır. Eynən siz pişirdiyiniz bir yeməkdə, indi məni kənddən, kəsəkdən, ölkəmin dörd bir yanından izləyən çox dəyərli insan var. Bir yaşlı anlama məni necə başa salın? Sən qoğalın içinə duzunu çox qoysan, ya da bir raziyanasını daha çox qoysan, o nə olacaq? O artıq yilməyəcək. Ya da onun içinə o ədəbanı doğru miqdarda qoysan, onun dadından doya bilməyəcəksən. Əməliyyat da belədir, nüansı var. Hər şey doğru miqdarda, doğru xəstəyə, doğru zamanında edilmədikcə olmur. Yəni, bu iş çox incə bir işdir. Sən niyə filan cürə etmirsən bu əməliyyatı? Maliyyədən danışırlar və yaxud başqa şeylərdən səsləndirə bilmədiyim. Çünki illərdən bəri qurduğum, gətirdiyim bir sistem var. Yəni, nəticədə o güvən dediyiniz şey adım var. Bu, onu qorumaq məcburiyyətindəyəm. Hər kəs mənim xəstəm ola bilməz. Necə məni bəyənən, bəyənməyən varsa da bizim də bir seçiciliyimiz var. Yəni, hər kəs bizim xəstəmiz ola bilməyəcək, bu məlumdur. Amma bizim xəstəmiz görməsi ilə və digər problemləri ilə çözümündə digər həkimlərin xəstəsindən hər zaman seçiləcək. Bu bir faktdır, yəni, illər boyunca. Dolayısıyla bu xəstələrə layiq olmaq üçün və dünya texnologiyalarını izləmək üçün trendləri, yenilikləri daima maariflənir. Mən bu il ərzində bu pandemi bitəndən sonra, sərhədlər açılandan sonra mən ən az bir 10-12 dəfə səyahət etdim dünyanın müxtəlif kontinentlərinə. Hələ bu ay, son 2 ay içində mən 5-6 səyahətim var. Bütün yenilikləri izləmək üçün. Çünki dünya çox tez dəyişir və bu dəyişən dünyada biz dalğanın önündə olmasa, o dalğa bizi əzib keçəcək. Yəni, biz dalğanın önündə ya da tam üstündə olmalıyıq. Bu da bilgi dalğasıdır. Biz yavaş hərəkət etsək, o bilgi dalğası bizi aşırıb gedəcək. Mənim 10 il qabaq bildiyim oftalmologiya bugün bildiyim deyil. Mənim 2 il qabaq bilmədiyim bir çox şey artıq var. Artıq onları müalicə edə bilirik. Sizinlə eczemir əməliyyatı uyğun olmayan xəstələr danışırdı illərcə. Bugün əlimdə ICL linzası var və standart eczemir əməliyyatı uyğun olmayan xəstələrə biz ICL edərək həyatını dəyişirik. Mənfi 10-u, 11-i, 15-i, 16-ını silirik. Müsbət 5-in üstündəki növrələri silirik, astigmatları silirik, insanların həyatını dəyişdiririk. Bunların da növləri, çeşidləri var. Biz bunları izləyirik. Texnologiya inkişaf etdikcə, oftalmologiyanın da yönü dəyişir. Çox bu əməliyyatlardan danışdı. Cahit anca əməliyyat mı edir? Deyil amma, deyil əzizim. Bax, bugün bir rəng körlüğü olan bir insan gəldiyi zaman əməliyyat yox, rəng körü üçün xüsusi linza verirəm. Bu xəstə imtihandan keçə bilir, ya da prava ala bilir, ya da peşəsini icra. Görürsünüz nə yazılıb burada? Bizim operatorlarda, o kişilərin 90%-ində rəng körü var, deyim, metamorf, diskromatopsi, tam rəng körlüğü olmasa da qismi. Burada rəqəm yazılıb, burada 6 yazılıb. Burada 6 yazıldığını görməyən insanlar var. Bunun 45 olduğunu anlamayan insanlar var. Burada 7 yazılıb, burada 5 yazılıb. Bunu görüb anlamayan insanlar var. Baxın, 16, 73, 23 yox, 73. Bunu fərqli görən insanlar var. Baxın, burada rəqəmi görə bilməyən insanlar var. Burada rəqəm var, var. 26-42 onu gördüm. Bəli, yəni bu rəng körlüğü olan insanlar üçün də xüsusi Fransadan özəl lənslər gətirdik. Həyatı artırmaq üçün ki, misal üçün bu yaxınlarda Amerikanın deməli prezidenti çox məşhur bir müğənniyə orden verdi. Yəqin ki, bilirsiniz kimdən danışıram. Hər nəyisə adını çəkməyim, axtarıb taparlar. Bu insan rəng körüdür və hər zaman qırmızı eynəklər taxır. Bu bir imic deyil, dünyanı daha doğru görmək üçün. Amma onun adını çəkir hər nəyisə, Elton Johnun sahibi. Hər halda Elton Johnu biz burada reklam etmiş olmuruq. Yəni, ser dedikləri bir şey, bu insan, yəni zadəgən ailəsinə aid bir insan olaraq, onun istifadə etdiyi rəng körü linzalarını biz bugün insanlarımıza verə bilirik. Bunu daha çox maddiyyat qazanmaq üçün deyil, bu işdən adam pul qazanmaz, maddiyyat qazanılmaz. Amma mən xəstələrim
mənimlə qürur duysun deyə istədim. Mən cahidin həkim, xəstəsiyəm, patiyentiyəm. Və bu qürur hissi ölkəni tərk edənlərə devam etsin. Onlara dünyada başqa yeni bir şey verməsinlər. Bugün yeni müalicə üsulları var İsrail'de, Almanya'da. Onlar çox yeni araşdırma səviyyəsindədir. Biz o araşdırmanın parçası bile oluruq. Bugün bizim qoyduğumuz müalicə lənslərini başqa ölkədə 3 hafta sonra çıxart. Çıxartdığı zaman həkim anlamır ki, nəyə çıxartdım? Hiç bilmir nədir, niyə biz bunu qoymuşuq? Misal ki, bu blöz keratopatiya, mirvarı suya əmliyyatı onurası sağalmayan ya da geç sağalan insanlarda tətbiq etdiyim bir şeydir. Bəlkə də məni izləyən və məndən şəfa tapmayan insanlar da var. Bunu açıq etiraf edəcəm. Çox xəstəm olduğu üçün hər cürə xəstə görürəm. İzləyən pasiyentlərimiz için əməliyyatlar möcüzə deyil. Bunu bir dərk edin. Biz de seyirbaz deyil. Bunu da bir dərk edin. Cərrahi manipulasiya bir riyaziyyatdır. Ümumiyyətlə, elmlərin anası riyaziyyatdır. Və əməliyyat nədir? Sizin xəstəliyinizdən sağalma ehtimalı statistiki olarak en yüksek müalicə üsuludur. Cümlə gəlizdir. Xəstəliyinizin sağalma ehtimalı en yüksek müalicə üsuludur. Möcüzə deyil. Yani sizin bu probleminiz var, qara suyunuz var. Sizin kör olma ehtimalınız %100'dür. Uyğun əməliyyat keçirsəniz, kör olma ehtimalınız %70, %80 olmama ehtimalı %70, %80'dir. Kör olma ehtimalınız %30'a inir. Ama sıfırlanmır. Biz seyirbaz deyilik. Arxa polar katarakta geldi. Doğru cerrahi edilsə və təcrübəli həkim etsə, bu insan əməliyyat zamanı fəsad yaşama ehtimalı 100.000'də birdir. Statistiki olarak. Təcrübəsiz həkim etsə 100 xəstədə bir. Arada çox fərq var. Amma mənim 100 minlərcə xəstəm olduğu için sözsüz ki o 100 mindən biri şanssız insanlar var. Bunlar statistikadır və riyaziyyatdır. Cahit mənim uşağımı əməliyyat etdi və çəpliyi keçmədi deyir. Keçməyə bilər. İkinci əməliyyat diye bir şey var. Statistiki olarak ikinci dəfə çəpli əməliyyat olma ehtimalı 100 insandan birdir. Cahidin xəstəsində 2-3 min insanda birdir. Ki çəpli əməliyyatı çəpliyin müalicəsində statistik olarak en yüksek ehtimalı olan müalicə üsuludur. Bunu biz deyirik pasiyentlere. Nəticədə bizim insanlar para ödəyib pul ödədikləri için, vaxt itirdikləri için həkimi seyirbaz olarak görür, mütləq sağalmalıyam deyil. Deyil. Biz o statistiki değerleri sağalma statistikasını kaldırmak için, sağalmamanı aşağı salmak için bunları izleyirik. Ki sizin için seyirbaz olur. Dünya ile ayarlaşırıq. Hayır, dünya ile ayarlaşır. Bəzi məqamlarda bunu tam təbəzi qarartan kənar deyəcəm, dünyanın önündəyik. Çünkü bəzi research çalışmaların içindəyik. Dünya bunları 2-3 yıl sonra biləcək. Biz artık o araştırmanın içində onun parçasıyıq. Dolayısıyla katarakt əməliyyatından söhbət gedirsə, bu standart cərrahiyyə deyil. Hər kəsə ştamp kimi eyni əməliyyatı etmək olmaz. Əməliyyat taktikası və texnikası çox dəyişir və individual olmadığı müddətcə mükəmməl nəticə əldə etmək mümkün deyil. Doktor, burada sual yaranacaq məndə ki, hər hansı bir indi yaşlı xanım katarakt əməliyyatı bildiyiniz ki, nəldə sığortaya da daxildir, gedib bunu əməliyyat elətdirə bilər. Katarakt əməliyyatı düzgün olunmazsa və yaxud da yəni, tam gözün dəyərləri nəzərə alınaraq olunmazsa, bunun hər hansı bir fəsadı ola bilərmi? Əlbəttə ola bilər. Katarakt əməliyyatı fəsada ən açıq əməliyyatdır. Çünki dinamik bir şeydir. Katarakt da özü sərt bir sudur. Kataraktanı icra etdiyimiz şey də suyun içindədir. Biz suyun içində suyu əməliyyat edirik. Düşünün ki, yumurtanın sarısını yumurtanın ağının içində tərpədib, çıxartıb, yerinə başqa şey görürsünüz. Bu suların bir-birinə qarışma halında gözün kompartmanları, yəni hissələri qarışanda onu əvvəlki Allahın yaratdığı hala gətirmək mümkün deyil. Siz fəsadı toparlayacaqsınız, ən az fəsadından çıxacaqsınız, ideal olmayacaq. Kataraktanın tekrarı manipulasiyaları var, mümkündür, amma hər zaman, hər manipulasiyada daha çox zədər verəcək insana, bu səfər buynuz qışağımız, gözün ön hissəsi zədələnəcək, buynuz qışa yetməzliyi olacaq. Yəni, katarakt əməliyyatında fəsad ola bilər, o fəsadın statistikası önəmlidir. Bəziləri 100.000-də bir, bəziləri milyonda bir. Katarakt əməliyyatından sonra kör olmaq olar. Eşitdi və hər kəs qorxdu. Amma milyonda bir endoftalmit riski var. Həkimin günahı yoxdur, xəstənin günahı, amma kör oldu. Bu milyonda bir ola bilən bir şeydir. Bu da statistikadır. Dolayısıyla o statistikanı ən aşağıya indirib, sağalma ehtimalını qaldırmaq üçün
individual yanaşma lazımdır. İndividual yanaşma için istifadə etdiyiniz aletler, cihazlar, texnologiyalar yeni olmalıdır. Dünya değişir. Bugün 20 il bundan qabaq fərqli qatarat əməliyyat edirdilər. Bugün biz fərqli əməliyyat edirik. Bugün mən 20 il qabaqki əməliyyatı etsəm, hər kəs məni məhkəməyə verə bilər. Amma o 20 il qabaq onları edirdilər. Texnologiyalar değişir və biz o axımla bərabər getməliyik. Burada bir dənə də məndə sual yaranıb ki, mən fikir vermişəm, daha doğrusu elə öz müşahidələrimdən, siz təkrarı katarakt əməliyyatı xəstələri sevmirsiniz. Almıram, bəli. Almırsınız bəli. Belə. Çünki mən sərt konu danışıram və sərt danışdığım zaman həkim kolegalarımız fərqli anlayır, fərqli düşünür və mənim bunlarla məşğul olacağı zamanım yoxdur. İnanın, siz mənim yaxın dostumsunuz, mənim çox əziz insansınız, amma bilirsiniz mənim həyatım, mənim özümü ayıracaq zamanım yoxdur. Özümə aid evimdə ya da ki, nə bilim, avtomobilimdə, işimdə bir söz-söhbət olanda sonra müzakirə edərik ki, başqa həkim müzakirə edəcək, mənim zamanım yox və işim yox. Amma xəstə gəldiyi zaman niyə belə olduğunu soruşduğu zaman istər-istəməz xəstə özünə görə bir məzmun biçir və mənim sözlərimdə o birisi həkimi günahlandırıcı kəlimələr tapır. Baxdığımda o ələkdə mən qalsam, mən sənə əməliyyat edərdim. Madəm o ələkdə başqa həkim qaldı və sən başqa həkimi seçdin, o həkimə get. Bizim də fəsad verdiyimiz və işi sona çatdıra bilmədiyimiz xəstələr olur. Həkimlərimizdən, xaricdən, müəllimlərimizdən dəstək istədiyimiz pasiyentlərimiz olur. Önəmli olan pasiyent işini öyle ya da böyle bir şəkildə bitirib, xəstənin ən sağlam şəkildə evinə göndərmək. Mənim pasiyentimin elə bir ayrılıcılığı var. Mənə gəlibsə artıq o bilir ki, onun sağalmadan burada ayrılma ehtimalı yoxdur. Bəzi xəstələr mənim üçün yükdür, çünki maddi yükdür. Mənə gəlibsə sağalmalıdır. Onun mənə ödədiyi maliyyatdan 10 qat daha çoxunu biz onun sağalması üçün xərcləyəcəyi bilir və israrla bizi istəyir və biz anlayırıq o niyə görə bizi alır. Ona görə mən başqa yerdə əməliyyat olmuş xəstələri almağa sevmirəm, çünki təkrarı əməliyyatlar mümkündür, amma hər zaman ideal nəticə vermir. Və onları edərkən niyə belə oldu, niyə belə oldu, niyə belə oldu dərkən bizim kolegalarımızla aramızda xoşa gəlməz diyaloglar yaranır ki, mən bundan çox qaçınıram. Hər kolegamız çox dəyərlidir, çünki həkim olmaq çox çətindir. Hər an öz dəsti xəti var, hər an öz məktəbi var. Hər kəs özünə görə dəyərlidir. Mən hər kəsə uğurlar diləyirəm. Mən öz adıma danışıram. Doktor, mən xəstələrin ümumiyyətlə bu yeni texnologiyalara münasibətini sizdən öyrənmək istəyəcəm. Gəlir hər hansı bir xəstə, siz onlara bunu necə yəni, təqdim edirsiniz, necə izah edirsiniz ki, məhz bundan lazımdır bunlara? Əslində qalsa çox gözəl məqamı vurğuladınız. Çünki baxın, pasiyentlərimizin bir qismi yaşlı insandır, bəzilərinin ümumiyyətlə savadı yoxdur, bəziləri gəncdirlər, amma yeni texnologiyaları bir çox həkim kolegamız izləyə bilmədiyi anda o xəstələr onu izləyir, çünki onun dərdidir o. Mən Instagramda bir paylaşım edirəm ya da sosial şəbəkələrdə bir şeydən danışıram ya da sizin kimi bu verilişlərdə həmən onu girib Instagramda, internetdə arar. Bugün IMX Mono dedim ya da Şariot linzası dedim, makulopati dedim, həmən girib axtaracaqlar, bu nədir? Ya da danışdıq ki, rəng körlüğü linzalardan, həmən o müğənnə hansı linzanı taxırdı, araşdırıb, cahiddə bu var. Bir də belə bir tendensiya var, heç mən danışmasam da, oradan, buradan, haradansa bir yenilik eşidirlər. Bu cahiddə mütləq var, yığırlar, cahid doktorda bu var, dedi ki, hə, var, gəlin. Yəni, yenilikini belə izləyir insanlar. Sosial şəbəkədə mən paylaşdığım, bugün paylaşdığım mövzu ya da bugün tanıtmaq istədiyim əməliyyatın ilk onunu bir ay içində edirəm. Yəni, bir şey ölkəyə ilk dəfə gətirirəm və onun artıq 10 dənəsini bir ay içində edirəm. Yəni, bizim bəzi gün içində etdiyimiz işləri Avropanın bəzi şəhərlərə belə demirəm, bəzi ölkələrində edilmir. Yəni, Şərqi Avropada edilmir bizim etdiyimiz şeylər. Qərbi Avropada edilir, amma hər şəhərində deyil. Dolayısıyla bugün tipimiz inkişaf edir. İnkişaf edir və mən həqiqətən görürəm ki, oftalmologiya sahəsi də bir ayrıca... Ayrıca bir elmdir. Ayrıca bir elmdir və həm də inkişafda heç də bizi yəni, dünya qarşısında məhcub etməyən bir sahədir. Bugün misal üçün mən qlaukom şantı var. Qara su xəstələrində göz içi implantasiyasında istifadə etdiyimiz bir cihaz. Bu dünyada 2 ildir var. Türkiyədə 4-ü deyəsən, yanılmıramsa qoyulub, onun 4-ünü, 5-ini biz qoymuşuq. Adjustable Glaucom Shunt adı var.
Hətta bu ötən həftə cümə günü mən etdim və canlılarımda insanlar izlədi bunu. Ayarlana bilir glaukoma şantı, yəni təzyiqi nizamlaya bildiyimiz qara su cihazı, gözə bir cihaz qoyuruq və lazım onda təzyiqi azaldıb artırırıq. İstəyəndə açırıq, təzyiq düşür, istəyəndə bağlırıq, təzyiq qalxır. Çünki o şantları biz qabaq qoyanda təzyiq istəmədiyimiz qədər düşürdü, göz büzüşürdü, fitiz istəyirdi, xəstə kör olurdu. İndi bu şantı qoyub ağzını bağlayırıq krantın, göz sağlanıcı açırıq, təzyiq yenir. Bu dünyada çox nadir, dünyada çox məşhur qara su ön segment cərrahı var. Ahmet Aykik, özü Hindistan uyuklu, amma Kanada'da işləyir, Kanada vətəndaşıdır. Paylaşdı ki, bu nədir, deyə qoydu öz səhifəsində. Mən də taq etdim, o dedim ki, oğlum, bu budur. Biz də bunu eləmişik bir əqiqə bax, bu nədir sualına cavab olaraq. Buna qarşılıq adam məni izləməyə başladı Instagram səhifəndə və mənə hörmətini, sevgisini bildirdi. Çünki mən linki göndərdim ona, mənim əmliyyətimi və paylaşımımı. Öz saygısını göndərdi. Amma bu saygıya qarşılıq həm vətənlərimizdən, bizim həmkarlarımızdan cavab almadım. Rica et, bravo, yəni bu iWatch adjustable şantı sən də qoymuşsan. Hətta desin ki, mən də qoymuşam, sənə də bravo, sən də qoymuşsan. Onu da deyən olmadı. Mən burdan bir nəticə çıxarıram ki, Azərbaycanda oftalmoloq olmaq üçün, başarılı bir oftalmoloq olmaq üçün ilk növbədə yəni sizin kimi müasir dünya texnologiyalarını izləyən biri olmaq lazımdır. Mütləq. Çünki artıq müəyyən mən bir tibb təhsili aldım, oftalmologiya üzrə ixtisaslaşdım və elə bu sahədə də məsələn davam edəcəm. Bir növ belə deyək də ginekologiya kimi, bəli. Yəni doğuşdur, eyni prosesdir, hər dəfə eyni formada davam edir. İndi digərlərini saymıram, amma oftalmologiya sırf texnologiyaya bağlı bir şey olduğu üçün burada yerində durmaq mümkün deyil. Qəti, yəni siz standart bir şey. Misal üçün çox yaxşı əbə, çox yaxşı doğum qəbul edən ginekologumuz, qadın həkimi çox dəyərlidir. Bu standart işdir və bu illərcə, əsrlərcə eynidir və mən bu işi mükəmməl bilirəm və mən ona güvənərəm. Mən ona yeni şey istəmirəm deyərəm. Bilinən bir şeydir, bunu et, amma bunu haqqı ilə et. Bunun fəsadı çıxanda toparla. Burada yeni bir şey olmaz. Amma ginekologiyanın özündə də yenilikləri var. O yeni əməliyyatlar fərqlidir. Oftalmologiya sırf sizin dediyiniz kimi hər sahəsi ilə bu dijitaldır, yəni bu müayənə cihazlarımız bile dəyişir. Əməliyyat texnikamız, taktikamız, alətlərimiz dəyişir. Bugün hər kəs mənim giydiyim bu paltarın markasını axtaracaq ki, nədir? Giyə biləcəyim ən bahalı gödəkçəni giymişəm. Amma istifadə edə biləcəyim ən bahalı cihazları istifadə edirəm. Bu ən son getdiyimiz Milan Kongresindən bəlkə də nə bilim, sizin sürdüyünüz avtomobilin markasını bilirəm. Onun ən az 3 dənəsini almaq olardı. Bunları, onsuz da mənim xəstəm var. Onsuz da o alətdən məndə çoxdur. Amma mən günümün yərdim 70%-ni işdə keçirdən bir insan kimi onlara toxunanda xoşbəxt oluram. Bunları mən çox sizin verişə gəldiyim üçün giydim. Onsuz da bütün gün cərrahi deyim. Cərrahi giyindi, bəli. Onlara toxunum. Bugün üçün ən müasir, ən keyfiyyətli, ən yeni alətləri alıb gətirdim. Bəzilərini hətta aldım, orada unutdum nə içindir. Professoruma dedi ki, oğlum, mən bunu görməmişəm soruş özlərindən. Sonra hatırladım onu nə üçün almışdım. Yəni, əməliyyatın içində bir saniyədir, bir salisədir hətta. Onu işlətməsəm də olar, amma işlətsəm daha fərqli nəticə alacaq. Onları sosial şəbəkədə bir hissəsini paylaşdım, bir hissəsi tamamlanmayıb, gələcək və paylaşacağım. Bugün için belə alət cihazlarımız çoxdur, amma yenə yenilənir. 3 il bundan qaba aldıqlarım başqadır, bugün başqalarını aldım. Sizdən çəplikdən danışırdıq, misal üçün, ömür boyu, sizdən çəplikdən danışdıq. Bilirəm, ondan bağlı bir ayrıca bir proqram eləmək istəyəcəm sizdən. Çünki qulağıma yeni-yeni belə fikirlər gəlir ki, mən bir çəp uşağın anası kimi bu sahədə çox təcrübəliyəm. Qulağıma yeni-yeni sözlər gəlir ki, kəsiksiz çəplik əməliyyatı və s. Yəni, tikişsiz. Çəplikdə tikiş istifadə etmirəm. Bugün bunu səsləndirdiyim zaman bəlkə bir çox həkim bu yenə şarlatan nə danışır, amma elə deyil. Bu haqda başqa bir proqramda ətraflı danışmanızı istəyəcəm və bu yerdə sizə bir şey deyim ki, özü bəxsə bir sual vermişdim ki, bu ələk zamanı nəyə diqqət etməlidir? Mən bir pasiyent kimi artıq bir şey deyə bilərəm ki, bu ələk zamanı diqqət edəcəyim ilk şey dünya texnologiyası da əyaqlaşan bir həkim olmalıdır. Çünki başqa yolun görmürəm. Həqiqətən, oftalmologiya
Yəni elə sizin hər dəfə, yəni mən hələ sizi belə deyək də, ən azı həftədə 1-2 dəfə görmüş adam kimi, hər dəfə nəsə bir yeniliklə gəlirsiniz. Hər dəfə yeni bir hardasa hansısa bir həkimlərlə diskussiyanızı görürəm və yenilik arxasınca qaçan bir insansınız. Bu da çox təqdirə layiqdir. Minnətdaram. Hər kəs cahid həkim olmağa çalışır. Dünyanın müxtəlif ölkələrində yeni tələbələr, yeni həkimlər və bu çox təqdirə layiqdir. Mən çox xoşbəxtəm ki, belə bir şey olur. Ölkəmizdə də bunu etmək istəyən insanlar, həkimlər çoxdur, sağ olsunlar. Onun üçün mən biraz daha öndə getməliyəm. Artıq hər cahit həkimlər çoxdur bu ölkədə. Çox yaxşı həkimlərimiz çoxdur. Mən biraz daha öndə getməliyəm. O məsafə hər zaman qorunmalıdır. Mən arxaya döndüyümdə bir 10 addım geridə insanlar görməliyəm. Burama nəfəs almağa başladıqları anda mən bu işi bıraxaram. Hər kəsin etdiyi əməliyyatı mən etsəm, arxama döndüyümdə çox yaxında insanlar görsəm, bu işi bıraxacağam. Hələ önə getməyə gücüm var, hələ çox yeni əməliyyatlar gəlir. Hissə isə onları paylaşacaq və bununla qürur duyuram. Çünki bugün mənə şöhrət, ya da xəstə, ya da maddiyyat sevindirməz. Etdiyim yeni iş, yeni əməliyyat heç kim etmədiyi şey sevindirər. Və hələ bir 10 il daha gücüm var, düşünürəm. Önə gedəcəm, daha gətirəcəyim, görəcəyim çox işlər var. Daha biz çox verilişlər edəcəyik və bu haqda çox danışacaq. Yəqin veriliş vaxtımız bitir, yoxsa... Bəli, bu verilişin vaxtı bitir, ancaq söhbətlərimiz həqiqətən mən yarımçıq qalmış kimi hiss edirəm. Sanki çoxdan da bu avtomobil haqqında sizlə danışmamışdım. Birikmiş, yəni xeyli məlumatlar var, mənim üçün də maraqlı olan. Mən ümumiyyətlə sevirəm respondentlərimdən tamaşaçı ilə bərabər məlumat almağı. Çünki o zaman, yəni bir şey, o zaman daha maraqlı olur. Həm mənə maraqlıdırsa, tamaşaçıya da maraqlıdır, belə düşünürəm. Təşəkkür edirəm bir daha. Tamaşaçılara xatırlatmaq istəyirəm ki, Can Sağlığı proqramının bugünkü qonağı başarılı uzman, cərrah, oftalmoloq Cahid Şahbazov idi. Gözünüzdən müğayət olun, canınız sağ olsun.